çox təcili, əşyalı, kupçalı mənzil, ucuz qiymətə. Yəni bu qiymətə hal-hazırda padmayaq mənzil heç tapmaq olmur. Nə əşya görürsünüz, hamısı qalır burada. Qaz, su, işıq, kupça, kombi, radiatorlar, mətbəx mebeli, bütün aksesuarlar qoyulub. Çox əla qiymətdir. Yerləşir Xırdalanda. 11 mərtəbəli binanın 10-cu mərtəbəsidir. Lift işlək saz vəziyyətdə. Nə ki aşağı var qalır burada. 11-in 10-u 39 kvadrat. Qazı, suyu, işığı, əşyalı, kupçalı qiymət cəmi 47 min manatdır. Yaxınlıqda məktəb, bağça, hər bir şey var. Sağ olun.